Soçi şəhərində keçirilən 33-cü Beynəlxalq Şən və Hazır Cavablar Klubu festivalında Şuşanın ad dəyişiminə Mədəniyyət Nazirliyi də münasibət bildirib. Nazirliyin mətbuat xidmətindən verilən açıqlamada sözü gedən KVN klubunun dövlət qurumu ilə heç bir əlaqəsi olmadığı bildirilib. Mədəniyyət Nazirliyinə bu mövzu ilə bağlı heç bir müraciət daxil olmayıb. Sözü gedən klubun nazirliklə heç bir əlaqəsi yoxdur. Xatırladaq ki, Şuşanın adı festivalın ikinci turunda dəyişdirilərək buta qoyulub. Komandanın rəhbəri, senarist və prodüser Müşfiq Abbasov əvvəlki adın bərpa olunduğunu desə də tənqidlər bitmək bilmir.